49 yaşlı Cameron Diaz'ı tamaşaçılar tezliklə ekranlarda yenidən görəcəklər. Məşhur aktrisa Akademiya mükafatı laureatı Jamie Foxx'un baş rolda çəkildiyi Dözülməz Rəhbərlər adlı döyüş komediyasında oynayacaq. Ekran işinin ssenari müəllifi Brandon, rejissoru isə Seth Gordon'dur. Çəkilişlərinə bu ilin sonunda başlanılacaq filmin sürət xətti hələ ki gizli saxlanılır. Ekran işinin premyerası isə Netflix yayın platformasında reallaşacaq. Okay, here's the deal, man. I cannot keep sugarcoating this for you. This girl. Dözülməz rəhbərlərdə rol alan Amerikalı model və aktrisa Cameron Diaz kinoda debütünü Maska filmi ilə edib. Bundan sonra isə o, Hollywood'un ən yüksək qonorar alan aktrisalarından birinə çevrilib. Cameron Diaz həmçinin Qızıl Globus və digər nominasiyalar üzrə bir sıra mükafatlara layiq görülüb. Son illərdə dünya ulduzu özünə ailəsinə və şəxsi biznesinə həsr etdiyindən çəkiliş meydanlarından uzaq düşüb. Hüseyinli, Huma Süleymanlı, Mədəniyyət Xəbərləri.